10 iyul 2022-ci il. Bugün Xalaxel gölündəyik. Xalaxel gölü Zaqatala rayonu ərazisində Böyük Zamalit və Kiçik Zamalit zirvələri arasında yerləşir. Bu göl Azərbaycanın ən yüksəkdə yerləşən və ən böyük dağ göllərindən biridir. Dəniz səviyyəsindən 3060 metr yüksəkdə yerləşir. Gölün perimetrinin uzunluğu 1380 metrdən bir qədər artıqdır. Dərinliyi təxminən 8-10 metrdir. Bugün Xalaxel gölü 4 mövsümü yaşayır. Sağ tərəfdə qarlı ərazilər, digər sahələrdə isə yaşıllıq. Bura həm də yaylaq ərazisidir. Yuxarıdan əriyib gələn qar suları gölü tamamilə doldurur və göldən çıxan su sol tərəfdəki axar sulara birləşərək Xalaxel çayını əmələ gətirir. Xalaxel çayda Cimcim Axın çayına birləşərək oradan da Əyri çaya doğru axır. Bu hündür zirvə gördüyümüz Kiçik Samalit zirvəsidir. Bu hissə isə, ortada qalan hissə isə Talaçayla Xalaxel çayının arasındakı aşırımdır. Bu iki çayın su ayrıcısıdır. Bu isə Böyük Samalit dağıdır. Böyük Samalit dağında üç bucaq dəmir, geodeziya dəmiri də var. Burayı isə artıq baş su ayrıcıdır. Dağıstan-Azərbaycan sərhəddidir. Böyük Samalit zirvəsindən biraz sol tərəfdə, geriyə, Dağıstan tərəfdə, orada Samalit aşırımı yerləşir. Bu, Azərbaycan-Dağıstan arasındakı aşırımdır. Samalit zirvəsinin arxasında da Dağıstan tərəfdə də 4 ədəd kiçik göllər var ki, onlar da görülməyə dəyər. Zirvəyə çıxdıqda onlar görülür. Buradan zirvəyə saat yarıma, 2 saata çatmaq olur. Yolu bir qədər sərtdir yuxarıya doğru, amma çıxmaq mümkündür. 2 dəfə çıxmışıq keçən il və ondan əvvəlki il gəldiyimizdə. Bura isə baş su ayrıcıdır. Dağıstan-Azərbaycan sərhəddi və bu baş su ayrıcı uzanıb bütün rayonlarımızın ərazisindən keçərək Dağıstan-Azərbaycan sərhəddini təşkil edir, həm də təbii su ayrıcı rolunu oynayır. Xalaxel gölünə hər dəfə gəldiyidə fərqli mənzərə görürəm. Artıq 4-cü dəfədir ki, bu göldəyəm. Hər dəfə fərqli mənzərə. Və hər dəfə də az da olsa yağış yağır. Bu gölə gələndə və yaxud da yolda və yaxud da bu gölün ətrafında az da olsa yağış yağır. Bugün səhər biz düşərgəmizdən çıxdıqda bir qədər yağış yağdı. Sanki bizi sərinləşdirdi. Göyün üzü tamamilə bulud idi, amma hazırda günəşli bir hava var. Yüngül küləkdir. Uşaqlar biraz çimdilər. Gölün suyu nisbətən soyuq olsa da çimdilər. İndi nahar edirlər. Mən də birazdan qoşulacağam onlara.